Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Halk artisti Röya Ayxan ilk defa xalası kızı ile birlikte görüntülənib. Baku Veys haber verir ki, tedbirlerin birinden çıkan ifaçının yanında müğənninin xalası kızı Aygül Arzum da yer alıb. Bu barədə ATV kanalında yayımlanan şov haber programında bildirilib. Xalası kızı bugünə qədər Röya ilə qohum olduğunu hamdan gizlədib. Bunun səbəbini soruşanda isə belə məsləhət olduğunu deyib. Daha sonra Röya xalası kızı Aygülə tərif yağdırıb. Mənə deyirlər bir kız var sənə oxşayır. Demişəm bacımdır.